Azad olunan torpaqlarımızın bərpası həm də yolların bərpasından başlayır. Çıxışlarında yol infrastrukturuna xüsusi diqqət yetirən prezident İlham Əliyev Füzuli və Xocavənd rayonlarına səfəri zamanı Füzuli-Hadrud avtomobil yolunun təməlini qoyub. Dövlət başçısı bu yolun inşasının azad olunan ərazilərin bərpası üçün böyük əhəmiyyət daşıdığını, müharibədən keçən 4 ay ərzində artıq bir sıra yol layihələrinin icra edilməkdə olduğunu vurğuluyor. Füzulidən Şuşaya şəyə... Yol çəkilir, Zəfər yolu çəkilir. Eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Qoracızdan Zəngilanə qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq belə quruculuq işləri başlamışdır. Füzuli Hadrud avtomobil yolu başlanğıcını Zəfər yolundan götürərək yeni inşa ediləcək Hadrud Cəbrayil Şükürbəyli avtomobil yoluna birləşəcək. Füzuli Hadrud yolu 13 kilometr, Hadrud Cəbrayil Şükürbəyli avtomobil yolu isə 43 kilometr uzunluğa malikdir. Birinci yolda 2 avtomobil körpüsünün, Cəbrayil Hadrud Cəbrayil yolunda isə 7 avtomobil körpüsünün inşası nəzərdə tutulur ki, həmin yol körpülərdən biri bizim deməli Hacıqabul-Horadiz-Mincəvər uban Zəngəzur dəhlizi avtomobil yolu var. Həmin yolla kəsişir və orada da həmin kəsişmədə e, körpünün nişansı nəzərdə tutulur. Bu layihələr Hadrud Yaşaş məntəqəsindən başlayaraq Cəbrayıldan keçməklə Şükürbəyli kəndində yekunlaşacaq. 6 hərəkət zolağından ibarət olacaq yol hazırda layihələndirmə mərhələsindədir. Gələcəkdə bu yol Xudafərin, Laçın, oradan da Qubadlı və Zəngilana istiqamətlənəcək. İşğaldan azad olunan digər ərazilərdə də yol infrastrukturu davam etdirilir. 2661 kilometr təşkil edən yolların bir hissəsində işlərə çoxdan start verilib. Həmçinin Zəfər yoluna Zəfər yolumuzun uzunluğu 101 kilometrdir. İki hərəkət zolaqlı olmaqla inşası aparılır və dedim ki, qısa müddət ərzində bilirsiniz, yəni ölkə başçısı da Şuşa şəhərinə ə, səfər zaman o yoldan istifadə etdi. 2 ay ərzində o yol genişləndirildi. Ordumuzun o özünə cığır açdığı və Şuşamızı işğaldan azad etdiyi o yol iki hərəkət zolaqlı yol olacaq və ə, avqust ayının sonuna qədər biz o yolun tam olaraq asfaltlanıb istifadəyə verilməsi planlaşdırmışıq. Avtomobil yolları Dövlət Agentliyi Göy Gölün Toğanalı kəndindən başlayaraq Dağdan Kəlbəcəri aşmaqla yeni yolun çəkilməsinə start verib. Murovdağ silsləsinə qədər olan 16 kilometrlik hissədə torpaq yatağı inşası yekunlaşıb. Hal-hazırda layihələndirmə işləri aparılır, çünki Murovdağ silsləsi Ömər aşırımı çox hündürdür. Oradan payız-qış mövsümündə keçmək biraz çətin məsələdir və ona görə də bu çətinliklər nəzərə alınaraq ə, həmin aşırımın Murovdağ silsəsini tunel vasitəsilə keçmək nəzə, nəzərdə tutulur. Hərsa 6 kilometrdən artıq bir tunelin inşası həmin ərazidə planlaşdırılır. Ümumi 86 kilometrlik Kəlbəcər şəhəri və isti istiqamətində olacaq bu yolumuz. Növbəti mərhələdə isə Kəlbəcərdən Laçına doğru 80 kilometr uzunluğunda yolun da inşası üçün layihələndirmə işləri həyata keçirilir. Yəqin ki, bu Kəlbəcər yoluna parallel olaraq həmin istiqamətdə də yolun inşasına başlanılacaq. Çünki həm şimal istiqamətindən, həm cənub istiqamətindən qeyd etdim. Füzuli Şuşa yolu, ə, Xudafərin Laçın yolu və Kəlbəcər Laçın yolu vasitəsilə Qarabağımıza Şuşa, ə, Laçın istiqamətində, gələcək Xankənd istiqamətində də təbii ki, o ə, bir bağlantı yaranacaq. Bu də beynəlxalq əhəmiyyətli hesab olunacaq. Rusiya, Gürcüstan, İran və Türkiyədən gələn nəqliyyat vasitələri bu dəhlizdən istifadə edəcəklər. Əhmədbəyli Füzuli-Şuşa yolunun 10 kilometrdən çox torpaq yatağında isə işlər yekunlaşıb. Gəlin ilin sonuna qədər iş təhfil veriləcək. Bir sözlə işğaldan azad olunan ərazilərdə bütün yollar yenidən tikiləcək.